Silahlı qüvvələrimizin şəhid əskəri Nurəddin Etimadoğlu Mirzəyevin Azərbaycan Prezidenti adından Müdafiə Naziri Zakir Həsənovun əmri ilə ölümündən sonra təltif edildiyi hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalı ailə üzvlərinə təqdim edilib. Bu məqsədlə şəhidin doğulduğu Yardımlı rayonunda mərasim təşkil edilib. Bu münasibətlə şəhidin doğulduğu Yardımlı rayonunun Honuba kəndində rayon icra hakimiyyətinin, Müdafiə Nazirliyinin məsul işçiləri, rayon hüquq mühafizə orqanlarının, idarə müəssisə təşkilat rəhbərlərinin, ağsaqqalların, gənclərin və kənd ictimaiyyəti nümayəndələrinin iştirakı ilə mərasim keçirilib. Tədbirdə rayon rəsmiləri çıxış edərək son illər ordu quruculuğu istiqamətində həyata keçirilən məqsədyönlü işlərdən söz açıblar. Ali Baş Komandanın qayğı və diqqəti nəticəsində Azərbaycan ordusunun Cənubi Qafqazda ən güclü orduya çevrildiyi xüsusi qeyd edilib. Həmçinin son aylar cəbhə bölgəsində düşmənin təxribatçı əməllərinin qarşısının layiqincə alındığı bildirilib. Daha sonra şəhid Nurəddin Mirzəyevin layiq görüldüyü medal onun atasına təqdim olunub. 4 günlük döyüş ərzində xalqımız da, millətimiz də, əsgərlərimiz də hamısı bir ürək oldu. Hamısı bir yerə vurdu. Mən şəxsən o döyüşlərdə iştirak edən bir zabit kimi bütün xalq bizim arxamızdaydı. Və o da bizim üçün bir qürur mənbəyidir. Şəhidin atası Etimad Mirzəyev oğlunun xatirəsini əziz tutduqlarına, ailəsinə göstərilən qayğıya görə ölkə başçısına, rayon rəhbərliyinə və tədbir iştirakçılarına minnətdarlığını çatdırdı. Əlbəttə ki, övlad ikisi bu yaşda çox ağırdı. Amma ki, fikirləşəndə ki, vətən uğrunda, torpaqlarımızın, ərazilərimizin bütövlüyü uğrunda şəhid olub. Bu istər-istəməz insanda bir fəxr hissi yaradır, qürur hissi yaradır. Biz əyilməməliyik, səbirli, mətinli olmalıyıq. Biz bu döyüşü davam etdirməliyik, torpaqlarımızı tezliklə mənfur düşməndən azad eləməliyik. Vətən sağ olsun. Sonda şəhidin məzarı ziyarət olunub, ruhuna dualar oxundu. Qeyd edək ki, Azərbaycan ordusunun əsgəri 1996-cı il təvəllüdlü Nurəddin Etimadoğlu Mirzəyev aprel ayının 2-sindən 3-ünə keçən gecə cəbhə xəttində erməni təxribatının qarşısını alarkən qəhrəmancasına şəhid olub. Aprelin 4-ündə doğulduğu Yardımlı rayonunun Honuba kəndində dəfn edilib. İsmail Cəfərli, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Yardımlı.